Salam aleyküm, Xanka Aksaray və Rasan Mikhozabın Asarı güzət uçula. Xürmətli tutarsa, Xanka postekdə 2 sotikdən ziyad xaul ucayımızı göstərəmiz. Bu cayda yaş alıqan əməz, qazı, siviyyəti, suyu, həmən əsəz bu. Yəni, bir də gördürənlərinizi yine namunalı cayla. Nə qaran? Qaz turba, görüntürb binə. Yəni, siviyyətləri ötkəyin, salbağa qaran. Siviyyəti, qazı, suyu, qaba. Xullas, inşin deyə gəlsəniz Yəni, iş 2 tazı cay, 2 tazı cayının yan başında iş 1 tazı cay satıldı. İş göyük eşikdən girəmiz, dəmir eşikdən. Birlərini yenə sizlərə ədresini çöndürəlim olsaq, yenə Xanka dəmir yol vağzalının yanından gəsən zəram buladı. Yenə bir də yenə ötəlik var, dəmir yoldan doğru üstəyin zəram buladı. Xullas, yenə şu cayımız satıldı yenə. Yenə cayımızın ədresi, bir anımız yenə Oruslıqa git adın tərəf, yəni Sarı Turba tərəf deyirlər, bir anda getə Cəzvə tərəfə. Bir anda getə donbasaq, yenə dəmir yolu vağzalına getəmiz əzlə. Yenə şundan dəmir yolunu kəsib ötəmiz doğru. Ötkən yerinizdən iki tazı cay, iki tazı cayının yanında. 2.20, yəni 2 sotikdən ziyad. Yenə, əldən göstəm, yol yalan göstəm. Allah sağızın şu cayını göstermiş, içine girin. Bismillahirrahmanirrahim. İlgin eylemizdə, ben yan başına gips akar donmayan pergolik atıp bırakmalar. Xalasanıza üstündən sətin tartıb, doğru basıp öyrəsiz, yok olmayıdı dəsəniz, inşə edəm yarım kere üç öyrəsiz adam, pergolik atıp səs deyən anı. Yenə inşə edən girin yerimizdə, koridoru, koridorundan çəp kolda, kətdə mimarxanası ilə zalı. Yəni, patoloq atılməyən şifir qılınqdan, ləkin tazə yenə polqla qaqılqan suaqları qılınqdan əklayda tutdu. Qaz, svet, su, həmən əsaba, kətdən şimdi zal, mimarxana düşkən bir yerə yenə. Yolyanı qaraqan, montazlar ətləyən, ama işin deyə gələmiz, yəni yerimizdə doğruluyuna Baniyası var, İmbiyyədə azı yenə bir xanalı göstərmə. İki xana qarşı bir küngərə peş qoyulan hər ehtimala qarşı qaz bulmuyduğun, yəni 3 qaladan vaxtda siz immunli kömür, odun yaxsanız zaram boladı. Ləkin bir də qaz ölçməyidir, qazı, sviyyəti, suyu, həmən əsası bax. İnə gəzizə cayımız, içi əcayib əkdayı urulqan, montajları ətləyən, bu qanı yenə patoloq qılınmıyordur, aynaları qısılqa. İnə bir də İşlərən bayinə işləri qoyulqan aynalı nava. Çox yenə çıraylı. İmbiyyədə yenə bir xanan göstərməz sərə. Yenə xana əzlə. Xanaların həm məzanı ilə əklayda, suvaqda. Bataloqlarını qılıb ərəsə, bulğanı su. Yenə ayaqımızı deyib, tazə pul qaqılqan. Yaş alıqan əməz. Məhz sərazi yenə bir də çəkərəsən əmbir göstərməm. Xullas, əzizdə, inəşu çəkərə buladın da, inəşu divanın nəsində? Nəsə çəkərə çəkərə. O, inəşu görəm turban turba, turba çəkərə. İnşu turbadan çəp yanı sərək arası. İstəyəcəyinizdə, bəyən konuşu bilən gəlişib, bir list qaqasamı zaborat əssə, arayanını, bəyanını, ama inəşu turbadan çəkərə, şundan bəyanı, sənəki. Toxxana, malxana qura öyrətsə, bir mana. İndi bir də yonuşunda caya bax, banisa. İnə, buna fanar əki bax. Yukarında su qoyadı, onun baço qalan zətik qoyud bula inə. İnə. Pəsini, bunu istəyəsə qətik qoyud bula, divallarına, semiyyətlərini qoyud bula, montajları qılınan. Bunu yenə sizə imbiyyədə unitazlarını vanla salamaq bəsəyəcə bir santexnik çəkirəsəsa inə iş kalodis çayları, suları həməyəcə gət bırtdı. İnə imbiyyanda. Xulləs, iş ödən ilə az qədən işi var ki, içində maliyyəkəsi var, siyo. Pulu 320 milyon əzizlər gələşələdi. Cayını dokumenti taxtlı olan iş zala bir işini özün istəlliyisə qoy bərəsəsə inə. Zor, başqa heç kəmçilik yox. İnə əzizə. Oca inə telefon gəlib başladı. Telefon ətinlə bu cayını
Xuda xalasa alad namını sırazi. Elə. İkinci ayın yer üstüm zayıf, şimdi bir əzayıb. Həm elə bu komşularım zor. Ama namın azayını yanında caylaşka yine. İki sotikdən ziyad. Şipirlər kılınla. Bir anımızda namın alı zayla. Xayr, hürmətli gözətçilər.